Vitamin D, sümük əzələ sisteminin inkişafında büyük rol oynayır. Sağlam doğulmuş uşaqlarda 1,5-2 yaşa dək vitamin D-nin verilməsi mütləqdir. 18 yaşa qədər tövsiyə olunur. Bunu periodik də etmək olar. Profilaktik doza 400 təsir vahididir. Dozanı və buraxılan dərman formasına uyğun damcını ayarlama həkimin təyinatı üzrə aparılır. Anaların ən çox verdiyi sualda yay mövsümündə körpələrə vitamin D-ni vermək olar mıdır? Bizim cavabımız bəli, mütləqdir. Bunun səbəbi yay mövsümündə lazımı dozanı günəşdən alsın deyə uşaq soyunmuş halda 4 saat günün altında olmalıdır. Burada isti vurmanın təsafı ola bilməsinə əlaqədar mümkünsüzdür. Vitamin D-nin önəmli cəhətlərindən biri də güclü immunomodulyator olduğudur. Kalsi fosfor mübadiləsində iştirak etməsidir və zülal sintezində böyük rol. Bununla bağlı vitamin D-nin verilməsi mütləq və məqsəd uyğundur.